Avropa Parlamentində Avropa Birliyinin genişlənmə siyasəti ilə bağlı qətnamə qəbul olunub, son dövrlər Ermənistanın da ittifaqa yaxınlaşmağa yönəlik addımları intensivləşib. Amma bu birliyə üzv olmaq üçün hazırda Ermənistanın kriteriyaları uyğun gəlmir. İrəvanın Avropa inteqrasiyası üçün isə yol Azərbaycanla münasibətlərin bərpasından keçir. Qərb Avropa İttifaqının üzvlük üçün Ermənistanın kriteriyalarının uyğunlaşdırılması istiqamətində hansı addımları ata bilər? Dolayısıyla Azərbaycanla münasibətlərin bərpasına təkid edə bilərmi? İzləyək. Avropa İttifaqı genişlənmə siyasəti həyata keçirir. Bundan bağlı Avropa Parlamenti qətnamə də qəbul edib. Cənubi Qafqaz ölkələri olan Gürcüstanın və Ermənistanın da ittifaqa üzvlük məsələsi gündəmdədir. Gürcüstana müəyyən tədbirlərin görülməsi şərti ilə rəsmi namizəd statusunun verilməsinə çağırış olunub. Avropa Parlamenti deputatları Ermənistanın Avropa İttifaqına yaxınlaşmağa yönəlik addımlarını alqışlayırlar. Lakin Ermənistanın bu birliyə inteqrasiya olması üçün kriteriyaları uyğun gəlmir. Məqamlardan biri Ermənistanın yerləşdiyi coğrafiya və iqtisadi potensialıdır. Avropa İttifaqına üzv sonradan qəbul olunmuş, SSR-nin süqutundan sonra qəbul olunan ölkələrdən keçir. Böyük əksəriyyəti hal-hazırda Avropa İttifaqının büdcəsindən asılı olan ölkələr hesab olunurlar və mütəmadi olaraq Şərqi Avropa ölkələrinin iqtisadi problemləri ilə bağlı məsələlər Avropa İttifaqının mərkəzi strukturlarının gündəminə gətirilir. Belə olduğu təqdirdə müstəqil yaşamaq imkanı kifayət qədər məhdud olan Ermənistanın yaxın zaman kəsiyində deməli Avropa İttifaqına üzvlüyü inandırıcı görünmür. Avropa İttifaqının indiyədək yürütdüyü siyasətə əsasən Şərqi Avropa və postsovet ölkələri ittifaqdan öncə NATO-ya daxil olub. Məsələ namizəd ölkələrin təhlükəsizliyi ilə bağlıdır. Ekspertlər Gürcüstana və Ermənistana da belə bir təhlükəsizlik çətirinin təklif olunmasını mümkün hesab edirlər. Amma İrəvan bunun üçün Bakı ilə sülh müqaviləsi məsələsini yekunlaşdırmalıdır. Avropa əgər Ermənistan və Gürcüstanı inteqrasiya eləmək istəyirsə, qoy eləsin, bizim buna etirazımız yoxdur. Halbuki Gürcüstan bütün kriteriyalara tam cavab verməsə də, deyək ki, bu prosesə daxil edildi. Halbuki Türkiyə 50 ildir gözlü daxil edilməyib. Böyük ehtimal Ermənistan da heç bir kriteriyaya cavab verməsə belə siyasi marallar nöqtəyi nəzərindən daxil edəcək. Bu ölkələrə təhlükəsizlik çətiri təklif olunacaq yəqin ki, çünki əks halda Rusiya Federasiyası böyük ehtimal buna icazə verməyəcək. Analitiklər onu da bildirirlər ki, Ermənistanın gələcəkdə Avropa İttifaqına üzv olması Azərbaycanı narahat etmir. Amma Qərbin siyasi maraqları yerinə yetirilsin deyə İrəvan və Bakı arasında tələsik sülh müqaviləsinin imzalanması qəbul edilməzdir. Çünki belə şəraitdə Azərbaycanın maraqlarına uyğun olmayan təkliflərin irəli sürülməsi aranı qarışdıra bilər.